Ermənistan prezidenti Armen Sarkisyan istifasını bir hafta müddətində geri götürə bilər. Bu sözleri Ermənistan parlamentinin spikeri Alin Simonyan deyib. Parlament iclasında çıxış edən Simonyan, konstitusiyaya görə Sarkisyanın bir həftə vaxtı olduğunu xatırladıb. Yalnız bir həftə ərzində istifa ərizəsini parlamentdən götürməsə, onda onun istifası qəbul edilmiş hesab olunacaq. Qeyd edək ki, Ermənistan fraksiyasından olan deputat Andranik Tevanyan, Prezident Armen Sarkisyanın ölkə xaricində olduğunu iddia edib. Biabırçılıq ondadır ki, Respublika Prezidenti vəzifəsini tutmuş bir şəxs istifasını ölkə sərhədlərindən kənarda elan edir, deyə Tevanyan bildirib.